Biz özümüz yaşadığımız dünya fəlsəfi mənada, intellektual mənada, gündəlik həyat mənasında biz Qərb'in bir parçasıyıq. Deməli bu mövzu Qərbin belə deyim, mədəni hegemoniyası kimi biz məyhnədə bilərik təxminən və Bu mövzuyə maraq yarandı məndə təxminən ikinci Qarabağ müharibəsi dövründə, 44 günlük müharibə dövründə ki, Azərbaycan insanı geniş mənada Qərb təşisatları, Qərb mediyası, Qərb siyasətçilərində bir ehtiyac gördü. Yəni bir gözlənti yarandı ki, biz bizim haqqımızda onlar daha yaxşı danışmalıdır daha dürüst danışmalıdır, daha obyektiv ifadələr söyləməlidirlər və daha obyektiv olaraq məlumatlar paylaşmalıdırlar. Bu məni niyə düşündürdü? Çünki bu elə bir mövzuyə gətirib çıxardır ki, bu uzun illərdir həm Qərbdə, həm digər ölkələrdə, yəni dünyanın digər hissələrində çox müzakirə olunan bir mövzudur. Qərbin mədəni, intellektual və media hegemoniyası demək olar buna təxminən. Bunun kökləri bəlkə də çox uzaqlara gedir. Qərb ölkələrinin daha çox deyək ki, Avropa ölkələrinin dünyanı kolonizasiyası, yəni dünyanın müxtəlif ölkələrini işğal edərək orada öz hökmranlığını qurmasından başlayır, hardasa 14-cü, 15-ci əsrlərdən. Daha sonra ə, qərbin ə, texnologiyalar, müasir texnologiyaların inkişafı, ə, iqtisadiyyatın inkişafı, elmin ə, ə, tərəqqiyə gətirən bir ə, yolla davam etməsi ə, eyni zamanda ə, Qərb intellektual fikrinin, fəlsəfi fikrinin ə, geniş vüsat olması, inkişaf etməsi ki, bunun əsası da Yunan və Roma fəlsəfəsindən başlayır. 15-ci əsrdən 20-ci, 21-ci əsra qədər davam edən bu ə, bir neçə yüz ildə ə, Qərb'in həm fiziki olaraq, həm də ə, belə deyək, mədəni olaraq ə, üstünlüyünü təşkil edir bütün dünyada. Əm bunun çox fərqli formaları var. Dəyiyim kimi, yəni bu media sahəsində ola bilər, bu beynəlxalq təşkilatlar sahəsində ola bilər ki, beynəlxalq təşkilatların çoxu qərb təşəbbüsləridir. Bilirsiniz, yəni Birləşmiş Millətlər Təşkilatı, Avropa Birliyi, birböy təşkilat kimi, bizim içində olduğumuz ATƏT, Avropa Şurası Bunlar Qərb'in belə deyək, həm hüquqi, həm mədəni, həm də intellektual bir hegemoniyasının bir bir parçasıdır. O baxımdan da bizim, yəni bu mənada gözləntilərimizin yüksək olması anlaşılandır. Sadəcə biz deyilik, yəni bütün dünya bu şəkildə Qərbə baxır. Məsələn, Qərb mediasını izləyir insanlar və orada özünü görmək istəyir. Qərb alimlərinin araşdırmalarında olmaq istəyir insanlar, ölkələr daha uğurlu olmaq istəyirlər. Müxtəlif reytinqlər də, məsəl üçün Doing Business reytinqi var ki, bu müxtəlif ölkələrdə iqtisadiyyatın və iqtisadi imkanların nədən ibarət olduğu haqqındadır. Bunların mərkəzi Qərbdir. Qərb isə nədir? Qərb Avropadır, Şimali Amerikadır amma eyni zamanda dünyanın şərqində yerləşən bəzi dövlətlər var, məsəl üçün Avstraliya, Yeni Zelandiya, şimali Amerikada Kanada və Birləşmiş Ştatlar. Bu əsas deyək ki, mədəni və intellektual hegemoniyanın mərkəzləridir. Son illər ərzində təbii ki, bir növ bir sıra dəyişikliklər baş verir dünyada. Bu da Asiyadakı ölkələrin yüksəlməsi ilə bağlıdır, məsələn Çinin yüksəlməsi ilə bağlıdır. İqtisadi olaraq gücə çevrilir, texnoloji olaraq gücə çevrilir. Amma burada yenə də çox incə bir məqam var ki, intellektual və ideya baxımından dünyanın digər ölkələrinin üzərindəki üstünlüyü yenə də Qərb ölkələri qoruyur. Qərb əm koruyur geniş mənada. Məsəl üçün deyək ki, hansı ideyalar dominant olacaq dünyada? Məsəl üçün demokratikləşmə ideyası və ya demokratiyanın təşviqi, azadlıq fikri, qadın azadlığı, gender bərabərliyi, iqlim dəyişikliyi, bir çox fikirlər, ideyalar var ki, onları sadəcə qərb ortoya qoya bilər. Yəni Qərb'in intellektual mədəni hegemoniyası həm də bununla bağlıdır ki, onlar dünyanın gündəliyini intellektual baxımdan, ideya baxımdan onlar müəyyən edirlər. Düzdür, məsəl üçün bir sıra digər ölkələr var ki, texnologiya baxımından inkişaf ediblər. Yaponiya kimi, Cənubi Koreya kimi, Çin dediyimiz kimi, yəni irəlidədir və inkişaf edir amma bu ölkələr eee hələ ki mədəni və ideya üstünlüyünü əldə edə bilməyiblər və ya heç etməyə də çalışmırlar. Ola bilər ki, onlar fərqli yol izləməyə davam edəcəklər. Bu baxımdan Qərb'in yumşaq gücü bu yumşaq güc anlayışı 1970-ci illərdə Amerika elmiyyat alimləri tərəfindən ortaya atılmış bir anlayışdır, bir məfhumdur. Yəni qaba gücdən istifadə etmədən dünyanın üzərində müəyyən bir nüfuz, bir hegemoniya qura bilmək imkanları. Qərbin yumşaq gücü, Amerikanın yumşaq gücü hələ də ciddi şəkildə öz rolunu oynayır. Yəni necə ki biz həm müharibə dövründə də bunu gördük ki, məsəl üçün onların mediyasında çıxan məlumatlar bizim üçün necə fərqli təsirlər yaradırdı. Məsəl üçün orada çıxan bizə qarşı olan neqativ bir məlumat dərhal cəmiyyətdə əksəda yaradır. Poziitiv bir məlumat, müsbət bir məlumat isə bir rəğbət oyandırırdı ə dediyim kimi eyni zamanda beynəlxalq təşkilatlar və ya qərb dövlətləri, məsəl üçün Almaniyanın Azərbaycanın ərazi bütövlüyünə bağlı mövqeyi cəmiyyətdə çox deyək ki, müsbət enerji bir təsir yaradır. Fransa'nın Azərbaycana qarşı olan mövqeyi isə tamamilə tərs bir reaksiya yaradır və insanlarda deyək ki, bunu başqa ölkələr etdiyi zaman düzdür. Yəni bizim coğrafiyada Rusiya, Türkiyə və İranın təsiri də çoxdur, amma onlar bizim qonşumuz olduğu üçün və tarixən bizə yaxın ölkələr olduğu üçün təsiri var. Amma geniş mənada Qərbin mediyası, siyasiçiləri, beynəlxalq təşkilatlar, oradan gələn impulslar bizim üçün çox vacibdir. Son olaraq onu da qeyd etmək lazımdır ki, Əslində biz Qərbə bir az kənardan baxmış kimi olsaq da, söhbət ondan gedir ki, bugünkü dünyada format baxımından, yəni dünyanın forması baxımından və ya mərkəzli olması baxımından bir mənada bir çox şeylər Qərb mərkəzlidir. Bir çox anlayışlar Qərb mərkəzlidir. Yəni biz özümüz yaşadığımız dünya fəlsəfi mənada, intellektual mənada, gündəlik həyat mənasında biz qərbinin bir parçasıyıq. Və zaten qloballaşma, müasir mənada qloballaşma keçmişdə olan avropalaşma və ya qərbləşmənin bir davamı kimi də düşünülür. Yəni 19-cu əsrdə buna avropalaşma deyirdilərsə, 20-ci əsrdə buna qərbləşmə deyirdilərsə, məsəl üçün Rusiya və Türkiyə örneyində bu çox bariz görünür ki, bu dövlətlər, bu xalqlar necə avropalaşdı, qərbləşdi və ya ən azından çalışdı bunu etməyə. 20-ci, 21-ci əsrdə bu artıq qlobalaşma kimi anlaşılır. Çünki, dediyim kimi, yəni əsas fikirlər, ideyalar, impulslar onlar qərb mərkəzlidir. Eyni zamanda bizim həyatımızı, gündəlik həyatımızı hətta şəkilləndirən bir çox anlayışlar, onlar qərb mərkəzlidir. Çox sadə 2 nümunə verə bilərəm. Məsəl üçün bizim toylarda insanların şəkil çəkdirməyi, foto sessiya etməyi bu təbii ki Azərbaycan adət-ənənəsi deyil. Yəni bizim tarixdən gələn bir şey deyil. Bu qərb mədəniyyətidir. Bu qərbün bizə gətirdiyi bir mediadır. Bunu Azərbaycan da da istifadə edirik biz. Nə bileyim, Tayvanda da o var, bu, Kubada da var, hər yerdə, yəni ki, bu bu bir formatdır. İkinci məsələ, məsəl üçün bu biraz daha mürəkkəb bir nümunətdir. Millətçilik anlayışı. Millətçilik və millət anlayışı bu da Qərb'in icadıdır. 16-cı, 17-ci əsrlərdən başlayaraq Qərb milli dövlətlər qurmağa başlayır. Yəni müəyyən bir qrup insan onlar bir araya gəlir və bir dövlət qurulur, eyni dildə danışan, eyni ərazidə yaşayan və s. yəni bu nation state milli dövlət sonradan bir model olaraq Ərəb dünyasına da gedir çıxır, Asiyaya da gəlir, şərqə də yayılır, amma bunun kökünü qərbdə müəyyən ediblər. Eləcə də digər formalar, yəni Dövlət formaları, idarəçilik formaları, demokratiya, aristokratiya, diktatura, oligarxiya və s. bir çox şeylər qərbdən gəlir. Yəni forma olaraq, ideya olaraq qərbdən gəlir. Ona görə mən şəxsən düşünürəm ki, biz qərbə kənardan baxmalı deyilik. Biz zaten qərbün içində olduğumuz üçün bu oyunu içərədən oynamalıyıq və burada uğurlu olmağa çalışmalıyıq. Yəni Einstein'ın maraqlı bir ifadəsi var idi. O deyirdi ki, oyunun qaydalarını öyrənin, sonra ən yaxşı siz oynayın həmin oyunu. Yəni qəribləşmənin, qabarlaşmanın zaten qaçılmaz bir proses olduğunu biz görürük və ona uyğun olaraq davranmalıyıq. Məncə Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin patron icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmək imkanı əldə edəcəksiniz.